Qəbələ İsmayılı magistral yoluyla Buynuzlu kəndinə sarı gedirik. Hər tərəf ağappaqdır. Yol boyu yerləşən kəndlər, dağlar, düzlər ağ örpəyə bürünüb. Qarlı qışın gətirdiyi bu gözəlliyi seyr etmək insana tamam başqa zövq verir. Hissləri yeniləyir. Buynuz kəndinin şimal hissəsindən başlayan Şahdağ Milli Parkının İsmayılı bölməsindəki bəyaz gözəlliyi isə ancaq görmək lazımdır. Onu təsvir etmək çox çətindir. Və dedim, mütləq şəkildə gəlin bizə yaxın ərazi deyənə, gəlmişkən rayona gəlin İsmayıllı da bu Şahdağ Milli Parkına baş çəkim. Həm buradakı bu qış nağılını daha yaxından görəyim, hiss eləyəm. Və burada yaradılan xüsusi bir şərait var ki, bildiyiniz kimi biz onlar, marallar burada saxlanılır. Həm də gəlib istədim onlara baxım, oranın şəraitlə tanış olum. Şahdağ Milli Parkının İsmayılı bölməsi dağ meşəsi, alp çəmənlikləri, qayalıqlar və buzluqları ilə tanınır. Qış fəslində ağ örpəyə bürünən bitki örtüyü müxtəlifdir. Payızda çılpaqlaşan palıd, vələs, fıstıq, göyrüş, qaraçöhrə, ağcaqayın, söyüd ağacları indi üstlərinə ağ və çox şəffaf örtü yatıblar. Bax bu gözəlliyə və gözün sevincdən dolsun. Eşidirsinizmi? Qar altından axan suların da səsi gəlir. Yayda gəlmişdim mən bura, onda yox idi bu marallar. İndi onlarla tanış olduğum çox maraqlı idi, əyləncəli idi. Bildiyiniz üçün İsmayılın çox gözəl təbiəti var. Bugün gəldi İsmayılın təbiəti ilə tanış olduq. Burada adı qırmızı kitabda olan zubur, marallarla tanış olduq. Bunları görmək bizim çox xoş oldu. İsmayılımızın gözəl təbiətini görmək xoş oldu. Qonur ayı, Nəcib maral, Avropa cüyürü, Qafqaz köpkəri, Vaşaq, Bərküt qartal, Məzar qartalı, Qafqaz tetrası, Qafqaz uları. Əksəriyyətinin adı qırmızı kitaba düşən bu heyvanlar və quşlar Şahdağ Milli Parkında yaşayırlar. Burada qışın şaxtasından və çətinliklərindən də qorunurlar. Parkın gözəlliyini görməyə gələnlər xüsusi valiyerlərdə bəslənən heyvanları yemləmək şansını da əldən buraxmırlar. Şahdağ Milli Parkının İsmayılı bölməsinin ərazisində artıq neçə ildir ki, reintroduksiya layihəsi həyata keçirilir. Keçən ildən başlayaraq bura gördüyünüz kimi nəcib marallar gətirilib və bu valiyerdə nəcib marallar bəslənəndən sonra vəhşi təbiətə buraxılacaq. Parkda xüsusən gənclərin ən sevimli məkanı isə 1958-ci ildə Ögey Ana filminin çəkildiyi bu yerdir. Fəsildən asılı olmayaraq Milli Park öz həyatını yaşayır. Parkın əməkdaşları bizdə bu fikri yaratdılar ki, bugün burada çalışmağın ayrı bir romantikası var. Gün ərzində həmin bu qar yağan dövrlərdə əməkdaşlarımız tərəfindən həmin marallar və zuburlar vaxtı-vaxtında qidalandırılır, yemlənilir. Ondan əlavə də Milli Parkın digər uzqar nöqtələrində də vəhşi heyvanların qidalanması üçün digər tədbirlər görürük. Ora yem, onlar da yemlənilir və açıq ərazilərə ot və yem aparılır. Ərazimiz mürəkkəb olduğu üçün texnikalarda yox, atlardan istifadə edirik. Ərazimizdə kameralar var, mütəmadi onlara baxırıq, heyvanları izləyirik, yıxılmış ağacları qeyd edirik. 2023-cü ildə sanki ikinci nəfəs gəlib qışa. Nəticəsi də göz qabağındadır. Bolluca qar da var, şaxta sazaq da. Necə də olsa, gərək öz sərtliyini, əzəmətini göstərsin, həm də gözəlliyini. Gördünüzmü, necə gözəldir? Əli Səmədov, İbrahim Mustafayev, Günel Habirqızı, Cavid İsmayıl, Mədəniyyət Xəbərləri.